Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Şeron qrupunda ağır itki baş verib. Biri Az-Az-Az-News azı istinadən xəbər verir ki, qrupun əməkdaşlarının olan Azər Qafarov dünyasını dəyişib. Şeron qrupunun əməkdaşı Ülvi Cəfərov məlumatı təsdiqləyib, dəhşətli gecə yatıb səhər ayılmayıb. Çox sedadlı insan idi, Allah rəhmət eləsin. Əməkdar artist Elza Seyidcahan TV Azərbaycan kanalında yayımlanan üzədüz verilişində qonaq olub. Biri az xəbər verir ki, sənətçi veriliş zamanı maraqlı açıqlamaları ilə diqqət çəkib. Həyatda o qədər haqsızlıq gördüm ki, məcburən məni ezalığımdan çoxdan çıxartdılar. Həyat yoldaşım atanı evinə getməyə icazə vermirdi, həsrət qalmışdım. Elə yaxşı ki, ailəm dağıldı. Bağışlayanam, amma küsüb getdimsə heç vaxt geri qayıtmıram. Gəlinlik qadının özünə yarına məxsusdur. Gəlinlik qadının bəkarətidir. Qadın öz gəlinliyini geyinməlidir, kiraya götürməməlidir deyə bildirib.